Döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat komando hərbi hissəsində bu tədrisinin ilk təlim məşqləri keçilib. Plana uyğun olaraq kəşfiyyat məlumatı əsasında şərti düşmənin diversiya qrupunun təxribat törədəcəyi ehtimal olunan ərazi müəyyənləşdirilib. Şəxsi heyət mümkün təxribatların qarşısını almaq məqsədilə əməliyyat rayonu istiqamətində irəliyib. Komandolar tərəfindən şərti düşmənin təxribat diversiya qrupunun mühasirəyə alınaraq zərərsizləşdirilməsi və tapşırıqların icrası zamanı saxlanılan şəxslərlə bağlı beynəlxalq humanitar hüquq norma və prinsipləri çərçivəsində tədbirlərin görülməsi üzrə fəaliyyətlər icra olunub. Şəxsi heyətin çətin iqlim şəraitində və kəskin relyefli ərazilərdə taktiki vərdişlərinin təkmilləşdirilməsi, həmçinin komando bölmələrinin döyüş qabiliyyətinin daha da yüksəldilməsi məqsədi ilə keçirilən təlimlərdə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib.